Başlayalım indi cash flow dersine. Cash flow dersinde iki hissedən ibarət olacaq. Birinci hissedə cash flow dersinin hisselerini keçəcəyik. Sadə formada bugünkü dersimiz asıldı yani. Bundan sonraki dersimizdə də hesabatları qurmağı işləyəcəyik. Və ikinci dersimizdə də artıq birinci dərsdən bizim bazamız formalaşdığına görə ikinci dərsdə hesabatları qavramaq çox asan olacaq. Yəni garantiyasını verirəm, narahat olma. İndi başlayaq. Bax, bu gördüyüm SOP hesabatıdır, SPL hesabatıdır. Buradakı əməliyyatları birinci növbədə təsnifləşdiririk. Bax, biz də yadında saxla. Cash flow deyiləndə pul vəsaitlərinin hərəkəti başa düşülür. Və pul vəsaitləri burada iki şeydir. Yəni, bu hesabatda sən pul vəsaitlərini iki dənə maddə altında görürsən. Biri cashdir, bax burada. Bir də overdraftdır. Yəni, bax burada qeyd edeyim hamısını. Bunları belə qeyd edeyim. Bax, pul vəsaitləri. Qeyd edeyim. Vəsaitləri. Ya da belə deyək. Total cash flow. Bura bunu qeyd edək məsəl üçün bana. Xoşumuza gələn bir rəngdə. Bunu qeyd edək yaşıl rəngdə. Total cash flow-lar bank overdraft və cash-dir. Bax, yadda saxın. Bu format. Ondan sonra bizdə nələr var? Bizdə yerdə qalan bütün əlimizdə nə varsa burada gördüyüm. Bunların hamısını 3 qrup təsnifləşdirəcəyik. Operating activity, yəni əməliyyat fəaliyyəti. Investing activity, yəni investisiya fəaliyyəti. Və financing activity. Və financing activity də maliyyə fəaliyyətidir. Yəni pulla təmin edilmə. Pulla təmin edilmə, ümumiyyətlə şirkətin pulla təmin edilməsini biz aktivlər üstündən görə bilmərik. Şirkətin konkret olaraq nə qədər pulla təmin edildiyini bilə bilmək üçün biz şirkətin non-current liability-lərinə və equity-sinə baxmalıyıq. Finala görə də bax bu iki hissə var. Bax bu iki hissənin maddələri var. Bu iki hissənin maddələrinə deyirik, onların artmasına və yaxud azalmasına, yəni dəyişməsinə biz deyirik financing activity. Equity-də də bütün maddələr yox. Equity-də yalnız yadda saxla share capital, share premium və varsa da dividend. Yəni, əgər daxil edilirsə. Dividendin artmasına və yaxud azalmasına, yəni share capital, share premium artmasına və yaxud azalmasına və bir də non-current liability-lərin artmasına və yaxud azalmasına biz deyəcəyi yadda saxlı. Financing activity. Bunu bu rəngdə işarə edirəm. Və bir də bu iki maddəni işarə edirəm. Yəni, bütün non-current liabilities-lər financing activity-yə daxildir. Equity-dən də bu ikisi. Burada qeyd edirəm bu formada. Və qarşısına yazıq. Financing activity. Üçüncü olaraq qeyd edeyim sənin üçün. Investing activity. Bunu buradan götürək. Qeyd edək bu formada. Investing activity-yə nələr daxildir? Investing activity-yə non-current assets var. Non-current assets-lərlə bağlı olan bütün fəaliyyətlər yadda saxla investing activity-dir. Bax, bunu da buraya da qeyd edək. Niyə görə? İstəyir non-current asset olsun, istəyir nə bilim intangible, istəyir tangible olsun, istəyir nə bilim elədiyin, sənin elədiyin hansısa investment, investisiya olsun. Non-current asset-də gördüyün hər bir şey əslində sənin elədiyin bir investisiyadır. Sən o investisiyanı ya stol-stola eləyirsən, ya mebel eləyirsən, ya hansısa bir şirkətin səhmini eləyirsən, ya hansısa qeyri-maddi aktiv eləyirsən, yəni yatırım eləyirsən əslində. Sənin yatırımın. Ona görə investing activity deyəndə non-current asset-lərin başa düşür. Bundan sonra ən sonda yadda saxla. Bax, ən sonda
Bizim gəlir operating aktivitimiz. Yine buraya yazdım. Operating activity deyəndə bizim profitimiz birinci növbədə başa düşülür. Amma bu profit yox. Net profit yox. Bizim başa düşülür baba. Bu EBIT'i görürsən EBIT. Daha doğrusu EBIT. Bax bu EBIT'la başlayırıq. Bu EBIT'la başlayırıq. Bunu qeyd eləyəcəm mən indi detallı şəkildə. Operating activity necə işləyir? Yəni bax bu hissə başa düşülür. Interest charge də daxil olmaqla. Bu hissəni görürsən. Bu hissə başa düşülür. Operating activity. Biz bunu detallı şəkildə qeyd eləyəcəyik səndən. Sarı rəngdə, sarı rəngimiz var. Biz bunu brand-ə qeyd eləyək. Ya bu da biraz adamın gözünü xarab verir. Brand-ə qeyd eləyək. Ya biraz açıq rəngi olsun. Brand-ə qeyd eləyək. Bax, profit deyəndə bu başa düşülür. İndi operating activity deyəndə. Operating activity deyəndə cash flow istisna olmaq şərti ilə current assetlər və current liabilities başa düşülür. Yəni inventory, receivable, payable. Bu hissə, qaldı ki bu hissə, bunu da biz operating activity-yə daxil eləyəcəyik, o heç, o öz yerində. Bax, bu hissə var, administrative expense-lər, distribution cost-lər. Onlar cash flow hesabatında hansısa bir, belə deyək, xüsusi qrupda təsnifləşdirilmir, yadda saxlayın. İndi bir sual düşəndə belə düşəcək sənə. Bunların hamısını verəcək. Sənə deyəcək ki, sən financing activity-dən gəlirin və yaxud xərcin nə qədərdir? Operating gəlirin üzv istəyirəm, cash flow nə qədərdir? Sənin investing activity-dən total cash flow nə qədərdir? Sən operating activity-dən total cash flow nə qədərdir? Və yadda saxla, bu üçünün cəmi sənin bu total cash flow var ya, yəni bunların ayrı birinin ayrı-ayrı cash flow-larının cəmi, sənin bu total cash flow-u bərabər olur. Yadda saxla. İndi biz çox detallara emirik. İndi biz sadəcə olaraq, sadə, bəsit nümunələr üstündən gedəcəyik. Yəni, bunların hər birinə aid bir misal işləyəcəyik. Yəni, həm financing activity-yə, həm investing activity-yə, həm də operating activity-yə aid sadə misallar işləyəcəyik. Amma növbəti dərsdə isə, elm tapşırıqları işləyəndən sonra, növbəti dərsdə, belə deyək, daha çətin, indişiyə nisbətdə yəni daha çətin misallar işləyəcək, amma hansı ki, sənin vərdişin formalaşdırma görə onlar artıq sənin üçün çox rahat olacaq. İndi başlayaq. Birinci, revision kitdən bəzi nümunələr işləyək. İndi baxaq, 24.10-cu misal. Deyir ki, extract is from the financial statements of Pompey Limited Liability Company. Hala. Pompey deyilən bir şirkətin hesabatından çıxarışdır. Equity section-ı və non-current liability section-ında nələr var? İlin əvvəlinə və ilin sonuna balanslar nələrdir? Onlar qeyd olunubdur. Birinci növbədə neyirik? Bu kimi misallar cash flow-da necə həll olunur? Birinci növbədə biz turnover tapırıq. Yadda saxlayın. Turnover. Turnover nə deyir? İl ərzində olan artma və yaxud azalma. İlin sonundakı balansdan ilin əvvəlindəki balansı çıxırsan. Məbləğ mənfi verirsə, deməli azalma var. Müsbət verirsə, deməli artma var. Gəl baxaq. Burada 120 minlə çıxırıq 80 mini. Share capital-da və share premium-da, retained earnings-də də, bank loan-da da həmçinin. Üçündə də belə bir nəzərə alırıq. İndi qayıdırıq, bax bura. Cash flow hesabatında mən financing activity deyəndə dedim ki, share capital, share premium və nə qədər non-current liability varsa ancaq onlar nəzərə alınır. İndi sən qayıdırsan bura, bax səliqəli formada bunu və 50 mini nəzərə alırsan, sənin müsbət 10 min balansın qalır. Yəni retained earnings-dəki artımı nəzərə almırsan. Niyə? Çünki normalda retained earnings-dəki artım il ərzində əldə edilən profitdir. Yəni 17 min il ərzində sənin profitin var. Və yalnız biz dedik ki, profiti biz operating activity-də nəzərə alır. Tamam mı? Ona görə nəzərə almırsın. Bax bu formada və bunu belə eləyəndə 10.000 cash müsbət qaldığına görə bunu çıxmaq şərti ilə
Bu üstte gel, bu üstte gel. 50 mənfi 50 min. Bu sənə inflow verir. Inflow. Yəni sənə pul gəlib financing activity ilə ilərində bu qədər. Belə başa düşürsən. Və qayıdırsan bura, cavabı 10 min inflow olaraq götürürsən. Ümid edirəm ki, düzgün cavabdır. İndi isə keçirik biraz daha çətin olanına. Investing activity. Investing activity bax, necə hesablanır? Sənə normalda verir məsəl. İlin əvvəlinə aktivlərin carrying amount-u bu qədər. Yəni, belə deyək, property, plant, equipment-dən, non-current asset-lərdən söhbət gedir. Ondan sonra ilin sonuna bu qədər idi. Okay. Ondan sonra revaluation-da artım var. Onu qeyd edir. Disposal-ı verir ilərisində. Disposal-ı cost-la verir. Disposal-ın accumulated depreciation-ı verir və ilərisində olan depreciation charge-ı verir. Deyir, bu informasiyalara əsasən aktivlərin nə qədər alışı olubdur, onu tap. Bizdə əsas məsələ budur, yəni. Yəni, belə deyil, sən baxırsan non-current asset-lərə. Non-current asset-lərdə sənə cash flow hesabatın qurursansa, oradan sənə lazım olan budur ki, bu non-current asset-lərlə bağlı biləsən ki, sənin konkret olaraq nə qədər pulun gedib və ya konkret olaraq sənin nə qədər pulun gəlibdir. Bunu biləsən. Ona görə də bizə non-current asset-lərdən cash flow hesabatı üçün iki dənə şey lazımdır. Bunun biri proceeds-dir, yəni dispose elədiyin aktivə görə sənə nə qədər pul veriblər. Bu sənin cash inflow-undur. Digəri isə acquisition-dır. Yəni, purchase of non-current asset. Buna, belə deyək də, sadəcə purchase demirik. Çünki biz sadəcə purchase deyəndə purchase of, belə deyək, inventory başa düşürük. Aydın mı? İndi, acquisition və purchase of non-current asset. Acquisition və proceeds-i tapırıq. Oradan cash inflow, yoxsa cash outflow olduğunu müəyyən edirik. Və buna görə də bizə bəzi toollar veribdir. Bunlardan istifadə edəcəyik, hintlər veribdir. Bunlardan istifadə edəcəyik və tapacaq. İndi gəl Excel faylımızda bunları quraq. İndi buradan bu rəqəmləri götürdüm. Buradan mənə yalnız acquisition-ı, yəni purchase of property-ni istəyir. Tamam mı? İndi acquisition-ı mən necə tapacaq? İlin əvvəlinə olan carrying amount var mənə bax. Ondan sonra İlin sonu olan carrying amount da var. Bu formada. İndi revaluation-dakı artım da var. Bu da mənə lazımdır. Tamam. İndi bundan əlavə, məndə nə olmalıdır? Bax, fikir ver, bunu carrying amount-la verib. İlin əvvəlinə və ilin sonu olan balansı. Disposal-a isə götürüb mənə cost-la və accumulated depreciation-la verib. Ona görə də mən götürəcəm disposal-ı, yadda saxla, carrying amount-la ifadə edəcəm. Yəni, satdığım aktivin carrying amount-unu tapacaq, o da 45 mindir. Bu məntiq bundan ibarətdir. Hər şey carrying amount-la verib də, amma revaluation-ın carrying amount-u olmur. Yadda saxla. Və acquisition-ın alışın, ilərisində alışa görə artışın carrying amount-u olmur. Depreciation-ın carrying amount-u olmur. İndi bu ikisini nəzərə aldıq. Bax, bunu da nəzərə aldıq. İndi gəl ən sonda depreciation var, onu da nəzərə alaq. Depreciation-da mənə təbii ki 38 min verir, onu da nəzərə aldım. İndi ilin əvvəlindəki balans buydu. İlin sonundakı balans budur. 633 mindir. İl ərzində 50 min artım var. İl ərzində 45 min bir azalma var. Və 38 min bir azalma var. Ona görə də 45 mindən 38 mini mənfi olaraq qeyd edəcəm. Buradan mənfi olaraq qeyd edək. Və bracket qoyaq bura. Əla. İndi fikir ver. İlin əvvəlindəki balans İl ərzində olan artım 50 min, il ərzində olan 45 min və 38 min azalma. Nəticə olmalıdır 429 min. Amma nəticə 633 mindir.
Deməli, il ərzində nə qədərsə artıq olub. Yəni, revaluation-dan əlavə. İki şeyə görə non-current asset-lərdə artım ola bilər. Ya revaluation-a görə, ya da ki, alışa görə. Revaluation-ı bilirik, onu nəzərə almışıq, amma alışı bilmirik. Acquisition-ı bilmirik. Deməli, bu ikisi arasındakı fərq, yəni 429 mindən 633 min arasındakı fərq acquisition ola bilər yalnız. Aydındır mı fikir? İzah edə bildim fikrimi? Aysa. İndi nə edirəm mən burada? Bax, ilin sonunda olan balans var. Onu da mənfi olaraq qeyd edirəm, götürürəm. Sonra bunların hamısını toplayıram. Bax belə. Cavab mənə 204 min verir. 204 min deməli arada fərq var. İstəsən belə də edə bilərsən. Götür bunları topla. Bunları. İlin əvvəlindəki balansla. Sonra ilin sonundakı balansdan bu aldığın 429 mini çıxdıca. Yenə sənə 204 min verəcək. Aydın mı? Bu 204 min bilirsən nədir? Artım. Məsələn, mənfi olmağına baxma bu. Bu 204 min acquisition-dir. Yadda saxla. İl ərzində bu qədər əsas vəsait almışsan və alanda da sənin pulun gedir. Deməli, cavaba fikir verək. Nə istəyir? Bu informasiya əsasən Purchase of Property, Plant and Equipment Cash Flow hesabatında Purchase nə qədər olmalıdır? 200, 4000. Bax, bu formada. Keçək bir sonraki misalı. İndi, burada bizə bir dənə investingə ait misal işləyirik yenə. Bizə deyir ki, gördüyün kimi movements aşağıdakı kimidir. Aktivlərin cost hesabı ilin əvvəlində bu qədər idi. Non-current assetlər ilin sonunda bu qədərdir. Purchase-imiz bu qədər olubdur. Yəni, bizdən acquisition tapmaq istəməyəcək. Disposal-ımız bu qədərdir. Yəni, dispose etdiyimiz aktivlərin cost-u bu qədərdir. Depreciation, yəni accumulated depreciation deməkdir. İlin əvvəlində accumulated depreciation bu qədər idi total. İl ərzində bu qədər amortizasiya edildi, bir illik amortizasiya və artdı. Ondan sonra il ərzində dispose elədiyimiz aktivin yığılmış amortizasiyasını sildi. İlin sonuna qalan qalıq budur. Və burada da carrying amount ilə ifadə edibdir. Bu, bizə artıq lazım deyil. Bu, artıq informasiyadır. Bayaq düzdür, carrying amount ilə tapdıq. Amma da bu kostla accumulated depreciation ayrıcə verirsə, bu artıq informasiyadır. Sadəcə fərqdir. Nə bizə deyir ki, profit on the sale of machine was 500. Baxaq. İndi, bax, bizə deyirsə ki, profit on the sale of machine was 500. Burada satılan aktiv hansı aktivdir? Yəni, dispose edilən aktivdir. Elə deyil. Dispose edilən aktivin kostu 3000-dir. Dispose edilən aktivin yığılmış amortizasiyası 1500-dür. Yəni, disposalın kostu 3000-dir. Disposalın yığılmış amortizasiyası 1500-dür. Onda disposalın carrying amount nə qədər olmalıdır məntiqlə? Disposalın carrying amount of disposed asset. Dispose elədiyimiz aktivin carrying amount-u olacaq 3000, çıxılsın 1500. Okey. İndi dispose elədiyimiz aktivin carrying amount-u budur. Bəs yaxşı, dispose elədiyimiz aktivi neçəyə satmışıq? Yəni, nə qədər bizə pul gəlib? Bax, o proceeds var. Proceeds əsas vəsaitin satışından gələn pul deməkdir. Sırf mühasibatlıqda bu mənada işlənilmiş. İndi. Proceedsimiz nə qədərdir? Onu bilmək üçün biz bilməliyik nəyi? Profiti və yaxud loss-u. Profiti bizə veribsə tapa biləcəyik. Profit on the sale of machine was 500. Aktivin satışından əldə olunan pul 500 idi. Qeyd edirəm burada. Onda proceeds nə qədər olubdu? 2000. 1500 carrying amount-u olan aktivi 2000-ə satmışıq ki, 500 profit əldə edilmiş. İndi bizdən gör, nə istəyir? Deyir ki, profit on the sale bu qədərdirsə, what figure should appear? Statement of cash flow. Cash flow hesabatında hansı figurlar qeyd olunmalıdır? Investing activity-də. Aha, indi tələsmə.
Qayıdırsan bura. Investing aktivitiyaya baxırsan. Investing aktivitiyada de demişdim bunlar olacaq. Aydın mı? Və bayaq da qeyd elədiyim kimi non-current assetlərlə bağlı. Yada salırıq ki, bayaq dedim ki, investing aktivitiyada non-current assetlə bağlı cash flow hesabatında iki şey qeyd olur. Birincisi, proceeds. Hansı ki onu tapdıq. Bu gələn puldur, cash inflow. İkincisi isə acquisition. O isə gedən puldur. Tamam mı? Proceeds-i tapdıq. Yaxşı, 2000'dir. Bu investing aktivitetində qeyd olunacaq. Bəs acquisition hardadır? Ay müəllim, acquisition da bax burdadır. Cost account-a gəlirsən, bax burada. Cost-dakı 2000 artım var. O da bizim acquisition-ımız idi. Acquisition-ımız idi. Və proceed 2000, acquisition 2000-dirsə, onda cavabımız olacaq purchase of plant, yəni acquisition 2000 and proceeds on sale on plant 2000. Yəni proceeds 2000. Yəni bax belə sadə bir şəkildə. İndi isə keçək operating activity-nin izahına. Operating activity-də yadda saxla. Sənə verilir burdan nə? Sənə verilir burdan bax SPL hesabatı. Gətirirsən, qeyd edirsən burada. Bu formada. Bundan əlavə olaraq operating activity-yə nələr daxil idi? Inventory, receivable, payable. Tamam mı? Bax, onları da gətirirsən, qeyd edirsən burada. Inventory, receivable, payable. Bu inventory, receivable, payable il ərzində ya increase olur ya da decrease olur. Yəni ilin əvvəlindəki balansdan ilin sonundakı balansı müqayisə edəndə. Deyək ki, hər üçü il ərzində artıbdır. Increase by deyək 100 150 bu da 200. Bu formada qeyd edək. Bunu da artıraq biraz. Ondan sonra bunu qeyd elədik. Məsələ nədir burada? Operating activity-dən cash flow-unu tapanda biz nə edirik? Götürürsən yadda saxla. Bax, buradakı EBIT var. EBIT yoxa, EBIT. EBIT-i bax yazırsan burada. Bax, buradan birinci operating activity yazaq. Götürürsən EBIT-i yazırsan bura. Ondan sonra EBIT-in məbləği hər nədirsən? EBIT-i müsbət olaraq qeyd elədik. Götürək buradan rəqəm ataq məsəl üçün SPL hesabatında. Deyək ki, 550 min satışımız var, 30 min maya dəyərdir, administrativ xərclərimiz 5 min, distribution xərclərimiz 2 min, bir şey qalmadı. Ondan sonra bunu heç silim hələ ki burada. Deyək ki, məsəl üçün amortizasiyamız, depreciationımız olubdur. EBIT-dan tapaq birinci. Depreciation expense-imiz 1000-dir. Məsəl üçün. EBIT-imiz onda olacaq. 3000, çıxılsın 1000. Ondan sonra interest charge-imiz də deyək ki, 500-dir. Onda bizim EBIT-imiz olacaq 1500. Tax-imiz də deyək ki, 600-dür. Onda bizim profit after tax-imiz olacaq 900. Amma bizə burdan EBIT lazımdır. EBIT-i götürürük, yazırıq bura. Nə qədərdir? 1500-dür bu formada. Ondan sonra depreciation expense var. Hər nə qədərdirsə. Yox, yox, mənə bu lazım deyil. Mənə if lazım deyil.
Mənə bax, bunların hamısını çəkmək lazımdır. Belə. İndi. Depreciation expense nə qədərdirsə, bax, onu götürürsən, birinci növbədə EBIT-in üstünə gəlirsən. Soruş niyə? Çünki sən burdan operating activity-yə görə konkret olaraq sənə gələn və yaxud səndən gedən pulu tapırsan nəticə itibarilə. Depreciation-a görə isə səndən pul getməyib. Ona görə onu geri qaytarırsın. Yəni bu qızıl qaydadır. Oturub bunun üstündə çox təfəkkür eləməyə məsləhət görmürəm hələ ki. Həll olunma qaydasını bil bəsdir. Ondan sonra ikinci olaraq nəyiniri? İkinci olaraq əgər sənin dispose eləmisənsə profit on disposal mı varsa? Profit on disposal. Profit on disposal. Deyək ki, bax burada additional informationımız var. Qeyd edək. Additional information. Profit on disposal mı varsa? Hələ ki sıfırdır bizdə. Yoxdur profit on disposal. İstəyirsən bax buradan əlavə eləyək üzümüz üçün. Qeyd eləyək buradan. Profit on disposal. Deyək ki, profit on disposalımız 300 olubdur. Onda bunu toplayanda bu profiti də nəzər alacaq. Tamam. Bu da nəticəni dəyişəcək. Onda EBIT nə qədər olacaq? 1800 olursaq. Amma depreciation dəyişmir. Olduğu kimi qalır. O profit on disposalları 300. Onu sən mütləq şəkildə çıxmalısın. Loss on disposal olsaydı, üstünə gələrdi. Soruş niyə? Çünki profit on disposal proceeds var, o proceeds-in məhsuludur. Proceeds-dən qalıqdır. Sən o proceeds-i investing activity-də nəzərə alırsansa, onda sən o 300 gələn pul var, o 300 gələn pulu götürüb operating activity-də də nəzərə alsan, onda sən bunu 2 dəfə nəzərə almış olarsan. Ona görə 300-ü mütləq şəkildə çıxmalısın, təmizləməlisin. Çünki o investing activity də nəzərə alınır. Bax, bu da qızıl qaydalardan biridir. Yadda saxlan. Və mən gözləmirəm sən bunu sırazı belə deyə, yadında saxlayasın. Sən bunu əzbərəməlisin. Yəni, bu əzbərdə olmalıdır. O yan bir yanı yoxdur və çətin də deyil. Yəni, 2 dəfə, 3 dəfə belə baxsan buna, əzbər yadında qalacaq bu izahatdan sonra. Narahat olun. Üçüncü olaraq, loss on disposal olsaydı, loss on disposal tərsinə, üstünə gələcəkdir. Çünki loss on disposal da məntiqlə o investing aktiviti də nəzərə alınır. Yəni, çox dərinlə fikirləşib öldüyünü bir yandırma. Məsləhət görmür. Bunu təfəkkürü mən sonraki mərhələlərdə eləməyi məsləhət görürüm. İndi, davam edirik. Profit on disposal dedik. Bundan sonra il ərzində əgər interest charge-im varsa və interest-in, bax buradan qeyd edeyim. Interest charge-im. İlin əvvəlində. Bunları buradan belə qeyd edəmək. Silin bunları təzdən qeyd edeyim. Bax bu 2.0x1 bu da 2.0x2 olsun. İlin əvvəlində sənin interest charge-in deyə 100 idi. İlin sonunda isə sənin interest charge-in 150-dir. Interest payable. Yəni bu olur hər də. Bu olmasa 0-0 olsa əla işin asan olacaq. Belə olan təqdirdə. Birinci növbədə. Bax buradan belə bir dənə xətt qoyacaqsan. Buradan da bir dənə belə xətt qoyacaqsan. Yadda saxla. Burada bunu biraz aşağı verək. Buna biraz kiçildi. Hər şeyi gözümüz görsün. Buradan yazacaqsan interest charge. Interest charge-in deyək ki, il ərzində SPL hesabatında görsənir ki, 500-dür. Bu 500 var. Bu 500-ü geri qaytarırsan, hansı ki profitdən çıxılmışdır. Çünki sən əmin deyilsən ki, 500 sənin faiz borcun əmələ gəlib, onun hamısını ödəmisən ya yox, ondan əmin deyilsən. Nə edirsən?
Bax, ilin əvvəlində faiz borcun 100 idi. İl ərzində sənin 500 faiz borcun əmələ gəlib. Sənin ilin axırında deyək ki, faiz borcun əslində olmalıydı. Bax, buradan cəmə baxıb görürsən ki, 600. Amma ilin sonunda sənin faiz borcun 150 qalıbsa, deməli sən bunun hansısa bir hissəsini ödəmişsən. İndi 600 qalmalı olan şey 150 qalıbsa, nə qədər ödəmişsən məntiqlə? 450-sini. Ona görə də bax, interest charge 500-ü burada geri qaytarırsan, bunun faktiki ödənilən hissəsini sən qeyd edirsən cash flow hesabatında. Və buna da deyirsən, bax, interest faiz paid. Yəni charged yox, paid. Nə qədər? 450. Bax, bu forma. Ondan sonra. Interest receivable olsaydı, yəni kimdənsə faiz əldə etsəydin, onu tərsinə işləyəcəkdin. Yəni burada çıxacaqdın, faktiki olaraq hansı hissəsini qəbul eləmisənsə, burada qeyd eləyəcəkdin. Bəli, tərsinə işləyəcəkdin. Bundan sonra davam edirik. Interest charge qeyd elədi. Bizdə burada başqa nə var? Profit on disposal, interest charge, depreciation qeyd olmur. Interest receivable varsa o da qeyd olmur. Və burada keçirik ikinci mərhələ. Deyək ki, sənin inventoryin ilin əvvəlində 100 idi, ilin sonunda isə olub 120. Receivable-ın ilin əvvəlində 130 idi, ilin sonunda isə olub 150. Payable-ın isə ilin əvvəlində 150 idi, ilin sonunda isə olubdu 170. 170 olmasın, olsun 180. Bu da olsun 155. Bax bu formada. İndi bununla bunu çıxırsan. Artımı tapmaq üçün. Eyni formada da bundan bunu, bundan bunu. Biz bunun artımı 50 idi. 50 öz nəticəsini göstərdi. Okay. İl ərzində inventory nə qədər artırsa, yadda saxla. Sən bunu operating activity-də pulun getmək olaraq tanıyırsan. Və yazırsan burada, bax, inventory mənfi 50, öz üstə mənfi 20. İl ərzində receivable-ın nə qədər artırsa, eyni şey receivable üçün də keçərlidir. Onu da mənfi 25 olaraq tanıyırsan. İl ərzində payable-ın nə qədər artırsa, onu isə yadda saxla. Mənfi yox, müsbət olaraq tanıyırsan. Niyə görə? Sən payable-a belə yanaşırsan ki, sanki kimsə mənə pul verir və mənim o adama borcum yaranır. Ümumiyyətlə, bax, yadda saxla, cash flow hesabatında cash and cash ekvivalentləri çıxmaq şərti ilə. Yəni, cash ekvivalentlər deyəndə bankda olan pul və bank overdraft var, onların çıxmaq şərti ilə, onları qoyuram bir qrama. O kişi tamamilə ayrı bir hesabdır. Yerdə qalan bütün aktivlərin artmağı pulun getməyini ifadə edir. Azalmağı isə pulun gəlməyini ifadə edir. Yəni, satırsan, pul gəlir. Öhdəliklərin artmağı pulun gəlməyini ifadə edir. Yəni, kimsə sənə pul verir, sənin borcun artır. Öhdəliklərin getmək isə pulun azalmağını ifadə edir. Yəni, sanki sən kiməsə pul verirsən, və borcunu bağlayırsan və belə yanaşırsan. Ondan sonra buradan da payable-ı qeyd edirəm və müsbət yox, mənfi yox, müsbət olaraq qeyd edirsən bunu. Yəni də saxlayın. Müsbət 30 olaraq. Ondan sonra ən sonuncu məsələ nədir burada? Sadə formada desək. Ən sonuncu məsələmiz bizim yadda sala tax-dir. Tax-in də ola bilər ki, bax, ilin əvvəlinə və ilin sonuna balans olsun, tax payable olsun. Deyək ki, sənin ilin əvvəlinə olan vergi 160 idi, vergi borcun. İlin sonuna olan, ilin əvvəlinə olan vergi borcun bu qədər idi. İlin sonuna olan vergi borcun isə qalıbdı 190. 190 olmasa, olsun 200, məsələn, sadə. 40 dəfə fərq var arada.
İndi ilin əvvəlində bu qədər borcum var idi. Və təksi burada fikir ver, geri qaytarmağa ehtiyac yoxdur. Təksi burada heç vaxtı geri qayıtmır. Interest charge geri qayıdır, amma təksi onun kimi geri qayıtmır. İlin əvvəlində təksi borcum bu qədər idi. İl ərzində əmələ gələn təksin 600, sənin 760 ilin sonuna borcun olmalıdır. Əgər sənin ilin sonuna 200 borcun qalıbsa, onda deməli sən bunun 560 hissəsini ödəmsən. Götürürsən, birbaş bura yazırsan tax paid 560 və son. Və mənfi olaraq qeyd edirsən. Buyur sözlədi. Məsəl üçün taxdı biz ilin əvvəlinə baxırıq, sonra yaranana baxırıq və ilin sonuna baxırıq. Elə inventory-də niyə edirik? Çünki inventory-də burada balans görürsən nəsə, operating activity-də əmələ gələn nəsə görürsən, inventory görürsən burada. Yox. Nəsə, bundan yuxarısını mən nəsə aldım. Yəni onu ümumiyyətcə biz almırıq. Ümumiyyətlə inventory-nin, receivable-un və payable-un qəşəng sonunda birbaş artımını və azalmasını nəzərə alırsın. Bu belədir. Amma tax-dir, interest receivable-dir, interest payable-dir. Orada il ərzində əmələ gələni də nəzərə almalısan ayrıca T account-da. Amma inventory üçün, receivable üçün, payable üçün bu keçərli deyil. Niyə? Niyəsi artıq sonrakı dərslərin mövzusudur. Yəni sən əməlli başlı 15 ballıqları işləyəndən sonra özün oturub bunu analiz eləyəndə rahat başa düşəcəksən ki, niyə görə o elə olmur? Cavabını da yəni sənə belə verim. Belə deyək, inventory-nin, receivable-un və payable-un üçünü bir yerdə nəzərə alanda, sən operating activity-dən, yəni ticarət əməliyyatından, trading-dən olan cash flow-unu verir sənə birbaş. Bu sənə birbaş onu verir. Total trade əməliyyatlardan, ticarət əməliyyatlarından olan cash flow-unu verir sənə. Amma bundan o tərəfini sənə deyə bilmərəm hələ ki. Tamam, o üçünü bir yerdə nəzərə alanda bax burada. Sən deyə bilərsən ki, mənim bax ticarət əməliyyatımdan, alış-satışımdan təkcə cash flow-um mənfi 240-dır. Yəni 240 pulum gedibdir. Yəni, malı almışam, satmışam, almışam, ambarda saxlamışam, satmışam. Bundan 240 mənim pulum gedibdir. Bunu bax rahat deyə bilirsən. Bu üçünü bir yerdə nəzərə alanda. İndi davam edək. Bax, bunu belə standart qaydada yadında saxlayırsan. Təksi də belə hesabladın. Və salam, bu oldu bizim operating activity-miz. Operating activity də bu formada hesablanır. Bir də sənə bir şey deyim. Bizdə dividends paid var. Onun tapılmasıdır. Bir də interest paid var. Onun tapılmasıdır. Üz istəyirəm, interest received var. Paid-i bilirik, burada görmüşük. Interest received var, onun tapılması və hesabatda qeyd olunması var. Hələ ki, elə şey hallar qarşına çıxsa, dividendlə bağlı, interestlə bağlı, onlar asandılar, çox asandılar, amma sən dəyməyəcəksin. Sən ona əl dəyməyəcəksin. Biz hesabatları növbəti dərs işləyəndən sonra mən əlavə informasiya olaraq hər dəfə qabağımıza çıxdıqca hesabat işlədikcə, gələn dərs biz ancaq hesabat işləyəcəyik. Hər dəfə qabağımıza çıxdıqca mən onları bir-bir sənə izah eləyəcəm. Hələ ki, mən bəzi tapşırıqları evə verirəm, sən evdə onları işləyirsən səhvəqəraf olmadı. Verəcəyim tapşırıq da nədir? Verəcəyim tapşırıq cash flow-un 24 nömrəli sualları var. Ancaq onları işlə. Nəyi də həll edə bilməsən, saxla, baxarıq bir yerdə. Yaxşımı? Ancaq onları işləyirsən, başqa heç nə işləmişsin. Və salam, inşallah növbəti dərsdə görüşəyik.